iyulun 22-si axşam saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri X-55 taktiki pilotsuz uçuş aparatı vasitəsilə Ermənistan-Azərbaycan dövlət sərhəddinin Tovuz rayonunun Ağdam kəndi istiqamətindəki mövqelərimiz üzərində kəşfiyyat tutuşları keçirməyə cəhd göstərib. Biqaz xəbər verir ki, Müdafiə Nazirliyindən verilən məlumata görə Hava hücumundan müdafiə bölmələri tərəfindən düşmənin növbəti pilotsuz uçuş aparatı dərhal aşkar olunaraq məhv edilib. Qeyd edək ki, bu son 2 gündə məhv edilən 3-cü düşmən pilotsuz uçuş aparatıdır.